Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Ölkədən xaricə qeyri-bank kanalları ilə pul köçürülməsinə nəzarət gücləndirilib. Bu addımın əsas məqsədi ölkədən valyuta axınının qarşısını almaq, eyni zamanda dövlətdən gizlədilən pulların aşkarlanması xarakteri daşıyır. Bu məsələnin maraqlı tərəfi isə budur ki, bu köçürmələr banklar vasitəsilə olmasa da, əsasən bu prosesdə bankirlər vasitəçiliyidir.